Ağdamda Azərbaycan BMT əməkdaşlığının strateji müzakirəsinə həsr olunan konferans başlayıb. Tədbirdə BMT-dən böyük nümayəndə heyəti və Azərbaycan hökumətinin təmsilçiləri iştirak edirlər. Ətrafı məlumatı əməkdaşımız Nuray Mustafa bizimlə birbaşa bağlantıda çatdıracaq. Hər vaxtın xeyir Nuray, buyur söz səndədir. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı Ağdamdan salamlayıram. Bundan əvvəlki buraxılışımızda məlumat verdiyimiz kimi, Azərbaycan hökuməti və BMT arasında Ağdamda geniş müzakirələr həyata keçirilir. Bilirsiniz ki, məhz bu müzakirələr ötən il BMT-Azərbaycan münasibətləri çərçivəsində, BMT-Azərbaycan münasibətlərinin 30 illik çərçivəsində Şuşada təməli qoymuşdu və hazırda da Ağdamda məhz növbəti dəfə müzakirələr keçirilir. Qeyd etmək istəyirəm ki, müzakirələr çərçivəsində hazırda da siz elə kadrlardan da görə bilərsiniz ki, tədbirə artıq başlayıb. Burada 35-dən artıq hökumət nümayəndəsi və eyni zamanda BMT rəsmisi iştirak edir. Qeyd etmək istəyirəm ki, qonaqlar ilk olaraq Füzulidə, Füzuli Beynəlxalq Havalimanında oldular və daha sonra Füzuli şəhərində yenidən qurma və eyni zamanda 30 illik işğal dövründə Füzuli ərazisində belə deyək ki, dağıntıların şahidi oldular və bundan yanaşı işğaldan azad olunduqdan sonra şəhərin yenidən qurulması və burada gedən yenidən qurma işlərindən tanış olmaq şansları oldu və hazırda da gördüyünüz kimi məhz tədbir artıq öz işinə başlayıb. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, tədbir çərçivəsində bir çox müzakirələr yer alacaq. Müzakirələr arasında bir çox mövzular var və qeyd etmək istəyirəm ki, Azərbaycanın dinamik şəkildə həyata keçirdiyi bir neçə fəaliyyət və təşəbbüsü daha da inkişaf etdirmək üçün bu platforma olduqca münasib platformadır. Belə ki, ölkəmizin COVID-19 pandemiyasına qarşı qoşulmama hərəkatı həddindən əldə etdiyi uğurlar, eyni zamanda humanitar mina təmizləmə və davamlı şəhər salma kimi sahələrdə əldə etdiyi nailiyyətləri bənzər problemlərlə üzləşən ölkələr üçün faydalı nümunədir və qeyd etdik ki, müzakirələr arasında BMT rəsmiləri və Azərbaycan hökuməti arasında ölkəmizin davamlı inkişaf məqsədlərinə nail olunmasının daha da sürətləndirilməsi, eyni zamanda bu prosesdə uğurla həyata keçirilən azad edilmiş ərazilərin bərpa və yenidən qurma işlərinin rolu, humanitar mina təmizləmə və onların davamlı inkişaf məqsədlərində təsiri, ətraf mühitin qorunması, eyni zamanda su ehtiyatlarının qorunması, kənd təsərrüfatı və səhiyyə ilə bağlı məsələlərdə müzakirə mövzusu arasında yer alıb. Qeyd etmək istəyirəm ki, tədbirdən sonra qonaqlar Heydər Əliyev illi çərçivəsində ağac əkmə kampaniyasında da iştirak etməsi gözlənilir. Hələlik qeyd etdiyimiz kimi müzakirə mövzuları məhz bunlardan ibarət idi. Əlbəttə ki, BMT-dən olan qonaqlarımızdan və yerli nümayəndələrdən də öz fikirlərini bu tədbirin əhəmiyyəti ilə bağlı rəylərini öyrənməyə çalışacaq. Hələlik isə bizdən bu saata bu qədər. Buyurun, sözü sizdədir. Təşəkkür edirəm ətraflı məlumata görə.